Fövqəladə Hallar Nazirliyinin mina əleyhinə xüsusi təyinatlı alayı işğaldan azad ərazilərin minalardan və partlamamış hərbi sursatlardan təmizlənməsi əməliyyatlarını sürətli şəkildə davam etdirir. Media nümayəndələri alayın Ağdamın Baş Qərvənd kəndi ərazisindəki təmizləmə sahəsində görülən işlərlə yaxından tanış olublar. Hazırda əməkdaşımız Pərviz İmranoğlu Ağdamdadır. Salam Pərviz, mina təmizləmə əməliyyatları necə davam edir? Hər vaxtınız xeyir olsun. Siz də bizi izləyən tamaşaçılar da Azad Ağdamdan salamlayırıq. Bəli, torpaqlarımız azad olunandan sonra görülən ən vacib işlərdən biri və birincisi də elə ərazilərin mina və partlamamış hərbi sursatlardan təmizlənməsi oldu. Ona görə də müharibə bitdikdən dərhal sonra bu ərazilərdə minalardan təmizləmə və partlamamış hərbi sursatlardan təmizləmə işləri həyata keçirilir. Hazırda da biz Ağdam rayonunun işğaldan azad edilmiş Baş Qərvənd kəndi ərazisindəyik. Kadrlardan da görünür, bu ərazi əvvəlki təmas xəttinə yaxın ərazidir və buradan ermənilərin çəkdiyi Ohanyan səddi keçir. Ona görə də ərazi olduqca mina və partlamamış hərbi sursatlarla çirklidir. Hazırda Fövqəladə Hallar Nazirliyinin mina təmizləmə qrupu ərazidə xidmət aparır. Onlar ərazini mina və partlamamış hərbi sursatlardan təmizləmə işlərini həyata keçirirlər. İstərdim bizə bu barədə ətraflı məlumatı qrup komandiri Altay Aliyev versin. Altay müəllim, xoş gördük, hər vaxtınız xeyir olsun. Ərazi əlbəttə ki mina və partlamamış hərbi sursatlarla olduqca çirklidir. Təmizləmə işləri necə həyata keçirilir? Daha çox hansı minalara burada rast gəlirsiniz? Zəhmət olmasın. Bəli, bildiyiniz kimi mina təmizləmə əməliyyatlarına Fövqəladə Hallar Nazirliyi cəlb etmişdir əməkdaşları. Qarşımızda qoyulan tapşırıqların bir hissəsini yerinə yetirmişik və növbəti tapşırıqlardan biri Ağdam rayonunun Baş Qərvənd ərazisidir. Bura keçmiş təmas xətti olmuşdur. Gördüyünüz kimi ərazi sədd gedir, təmas xətti boyunca, keçmiş təmas xətti boyunca gedir və hal-hazırda mina təmizləmə qruplarımız əməliyyatı icra edirlər. Deməli, ərazi metalla daha çox çirklidir. Burada işləmə çətinləşir bizim üçün. Ancaq buna baxmayaraq təhlükəsizlik qaydalarına riayət etməklə qruplarımız düşmənin qurduğu bütün təhlükəni qabaqcadan aşkarlayırlar və zərərsizləşdirmə əməliyyatlarını icra edirlər. Daha çox hansı minalara rast gəlinir? Bəli, burada belə deyək, düşmən heç bir standart gözləməmişdir. Tank əleyhinə minanı TM-62, TM-57, PMN minaları, PMN-2, PMN və PMP minalarını qarışıq şəkildə bu ərazilərə bastırmışdır. Təşəkkür edirik Altay müəllim. Bəli, qeyd edim ki, torpaqlarımız azad olunduqdan sonra bu ərazilərdə həm Müdafiə Nazirliyi, ANAMA, Fövqəladə Hallar Nazirliyi və digər qurumların mina təmizləmə qrupları burada öz fəaliyyətlərini yerinə yetirirlər. Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə qrupunun üzvləri Ağdam ərazisində daha çox su hövzələrini, kanalların kənarlarını, yaşayış məntəqələrini, eləcə də əvvəlki təmas xətti boyunca ərazilərin mina və partlamamış hərbi sursatlardan təmizləmə işlərini həyata keçirirlər. Təmizləmə işlərini həm robotlar, həm itlər, eləcə də əllə təmizləmə burada həyata keçirilir. Ağdamdan Fövqəladə Hallar Nazirliyinin mina təmizləmə işləri barədə məlumatları çatdırmağa çalışdıq. Buyurun, əlavə sualınız varsa eşidirik. Xeyr, sualımız yoxdur. Çox sağ ol ətraflı məlumata görə.